Salam dəyərli və hörmətli izləyicilər, xoş gördüyü hər birizi. Hörmətli izləyicilər, hörmətli müştərilər, buyurun baxın, iki baş, yəni balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Hörmətli müştərilər, gördüyünüz bu inək üçüncü qarına doğub, qırmızı alalardandır, gördüyünüz kimi. Üçüncü qarına doğub 6 gündür, yanında bir erkək balası var, ağ-qara gördünüz. Ağ qara bir erkək balası var. Südü 16-17 litr. Qiyməti 3600 manatda deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Maşallah olsun. Mal da şəkil kimi bir maldır həqiqətən. Görsünüz də. Yəni, həmcəklər də uzundur. Sağmağa rahat. Yəni, görsünüz də. Vesti bir maldır. Hörmətli izləyicilər, hörmətli müştərilər. Super bir heyvandır. Ağqara yanında bir erkək balası var. 6 gündür doğub. Südü 16-17 litr. Qiyməti 3600 manatda deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın, hörmətli müştərilər. Kim almaq istəsə əlaqə saxlaya bilər. Keçəyin ikinci malın təqdimatına. Hörmətli müştərilər. Gördüyünüz bu qırmızı xallı inək düyədir, birinci qarına doğub, 20 gündür doğub, yanında bir erkək balası var. Buyurun, baxın, yanında sort bir qırmızı erkək balası var. Südü 15-16 litr, qiyməti 3350 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın, maşallah olsun. Bu düyənin dəmcəkləri uzundur, sağmağa rahatdır. Malların ikisi də super bir maldır. Qapıya damazlıq mallardır. Kim almaq istəyirsə, buyursun, əlaqə saxlasın. Bax, belə gözəl mallardan əldə eləsin. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Bax, belə gözəl malların təqdimatını sizlər üçün edirik. Sizlər də buyurun. Zəh vurun, bax, belə gözəl malları əldə edin. Malımızın biri üçüncü qarınadır. Gördüyünüz bu, bu düyə birinci qarınadır. Buyurun, baxın. Yenə qeyd edirəm. Qiymətlərində razılaşma yeri var. Siz buyurun, zəng eləyin. Real alıcılar buyursun, zəng eləsin. Belə gözəl malları əldə eləsin. Baxdığınız üçün hər birinizə təşəkkürlər.